Salam əziz dinləyicilər. Bizdə şəkərli diabet 2-ci tip olan xəstələr ən çox verdiyi suallardan biri şikanda şəkər nə zaman yoxlanmalıdır? Yalnız acı qarına yoxlanmalıdır və yaxud yeməkdən sonra da biz şəkəri kontrol etməliyik. Ümumiyyətlə, şəkərli diabet zamanı biz həm qanda şəkəri acı qarına və həm də yeməkdən 2 saat sonra yoxlamağımız vacibdir. Çünki müəyyən qisim halda, yəni 10% xəstələrimizdə məsələn, ola bilər ki, ac qarına şəkər tam normaldır, ancaq yeməkdən sonraki şəkərlər yüksəkdir. Yəni, 180 rəqəmindən və yaxud 10 millimol götürsək, o rəqəmdən yüksəkdir. Əgər 2 saatdan sonraki şəkərlər yüksəkdirsə, bu da ilk növbədə şəkərli diabetin ağırlaşmalarına, qaraciyər və yaxud böyrək zədələnməsinə səbəb olur. Ona görə şəkərli diabet 2-ci tip olan xəstələr qanda şəkəri kontrol edəndə həm ac qarına, həm də yeməkdən 2 saat sonraki şəkərlərini kontrol etməlidir. Ən azı bu kontrol həftədə bir dəfə olmalıdır. Siz səhər yeməyindən 2 saat sonra, günorta yeməyindən 2 saat sonra, axşam yeməyindən 2 saat sonra şəkərinizi yoxlamalısınız. Və burada çıxan dəyişiklikləri və yaxud rəqəmləri öz həkiminizə mütləq göstərməlisiniz. Çünki yalnız acı qarına və yeməkdən 2 saat sonraki şəkərlərin tam normal miqdarda olması sizi şəkərli diabetin ağırlaşmalarından qorumuş olur. Şəkərli diabet zamanı 2 saat sonraki şəkərlərin yüksək olması buna postprandial hiperqlikemiya deyilir. Bunu normallaşdırmaq üçün həm sizdə pəhriz, həm də dərmanla əlaqədar tövsiyələr həkim tərəfindən verilir.